Hamı qazanır deyirlər, amma sən hələ də başlamaqdan qorxursan, elə deyil? Səni başa düşürəm. Çünki məsələ sadəcə pul deyil, güvəndir. Kriptoya girmək istəyirsən, amma qorxursan. Birdən platforma etibarsız olar, birdən pulum itər. Məhz buna görə Bitget kimi platformalar önə çıxır. Bitget 2018-ci ildən fəaliyyət göstərən, bu gün isə 150-dən artıq ölkədə 120 milyondan çox istifadəçisi olan qlobal kriptovalyuta birjasıdır. Bu sadəcə bir tətbiq deyil, bu insanların real qazanc əldə etdiyi bir sistemdir. Burada sən kriptovalyutaları alıb sata bilərsən, amma ən maraqlısı copy tradingdir. Yəni sən tək deyilsən. Peşəkar treyderləri seçirsən və onların etdiyi əməliyyatlar avtomatik olaraq sənin hesabında təkrarlanır. Onlar qazandıqca sən də qazanırsan. Və ən vacibi, təhlükəsizlik. Bitget'in 450 milyon dollardan artıq qoruma fondu var. Bu, sənin vəsaitinin arxasında real təminat deməkdir. Üstəlik, sistem o qədər şəffafdır ki, istənilən an vəsaitlərinin həqiqətən mövcud olduğunu yoxlaya bilərsən. Hətta birjanın ehtiyatları istifadəçi vəsaitlərindən təxminən 2 dəfə çoxdur. Bu o deməkdir ki, burada məsələ sadəcə qazanc deyil, güvəndir. Elə buna görə də Bitget, Lionel Messi kimi dünya ulduzları ilə La Liga, Galatasaray, Team Spirit və MotoGP kimi nəhəng təşkilatlarla əməkdaşlıq edir. Sual sadədir. Daha nə qədər gözləyəcəksən? Qorxu ilə qalacaqsan, yoxsa artıq addım atacaqsan? Bitget ilə başla. Çünki bəzən həyatını dəyişən qərar sadəcə başlamaqdır.